Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərim. Sizləri xoş gördük. Bu günlər mən sizə yeni satışa çıxan mənzili təqdim edəcəm, çəkib təqdim edəcəm. Mənzilimiz 131 kvadrat sahə malikdir, qanuni 3 otaqdan ibarətdir. Mənzilimizin yerləşməsi haqqında məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda, alvalı şəhər bağçasının yanında yerləşir. Yeni tikilidə yerləşir, 17 mərtəbəli yeni tikilinin 12-ci mərtəbəsində yerləşir. Deməli, mənzilimiz tam təmirlidir, əla təmirlidir. Təmirdən sonra mənzilimizdə yaşayış olmayıb. Hal-hazırda mənzilin giriş hol hissəsindəyik. Gördüyünüz kimi giriş qapısı qarşılayır bizi. Belə bir holumuz var. Əziz izləyicilər, kanalımıza abunə olaq. Kanala abunə olmaq üçün aşağıda abunə ol düyməsini basmağınız yetərlidir. Videomuzu bəyənək Gördüyünüz kimi geniş belə bir otağımız var. Mənzilimiz yel çəkəndir, squaznoydur, yanır. Yəni, çox böyük kvadratı var, böyük otaqları var. Mənzilimizin də ətraflı sizə təqdim edim. Deməli, bura mənzilin bir yataq otağıdır, yəni geniş sahəsi var. Belə bir yataq otağımız var. Döşəmə taxtalı parketlə döşənlib. Məzinin təmirində vaxta bağlı materiallardan istifadə edilib. Mənzil də təmirindən sonra yaşayış olub. Mənzil alan şəxs ilk olaraq bu mənzildə yaşayacaq. Deməli, gördüyünüz kimi radiatorlar quraşdırılıb, mənzilin istilik sistemi kombidir. Bura isə mənzilin mətbəxidir. Geniş sahəsi olan bir mətbəx var. Mətbəx mebeli quraşdırılıb. Mətbəx pəncərəyə eivanımızda çıxışımız var. Çox böyük eivanı var. Mənzilimizin gördünüz kimi geniş üfvlü belədir. Eivanı var. Ümumilikdə mənzilin yəni 2 ədəd eivanı var. İndi digər eivanı da sizə çəkiliş vaxtları təqdim edəcəm. Gördünüz kimi geniş sahəsi var, yəni mətbəximizin İndi isə digər otaqları sizə təqdim edim. Bura bizim məzlin digər yataq otağıdır. Geniş sahəsi var. Bu yataq otağımız da döşəmə paqlı parketlə döşənilib. Gördüyünüz kimi sadə, funqional dizaynla dizayn olunub. Həmçinin yataq otağımızdan yan yəni, eyvanımıza da çıxışımız var stilistim, kombi də kombi aparatı quraşdırılıb, işlər vəziyyətdədir. O yildə məhzlin bütün yataq otaqlarından eyvana çıxışı var. İndi isə sizə sanitaroşaqları təqdim edim. Mənzilin ayrı-ayrıda -ay sanitaroşaqları var. Bura bir sanitaroşaq tam tam milyon sifarlıdır. Maqsana tədsinub, işlə vəzifələrlə yerdirsə. Şey. Bura isə digər böyük sanitar boşluq. Bura sanitar boşluq çox genişdir. Sifarlarla tədsinub. Gördüyünüz Bilə kimi Burayısa bizim mənzilin qonaqta, yəni salonudur. Salondur. Çox geniş sahəsi olan belə bir qonaq otağımız var. Mənzilin qonaq otağının sahəsi 40-45 kvadrat sahəyə malikdir. Çox genişdir. Döşəmə tavız parketlə döşənilib, qarşısı eyvandır. Mənzil tamışı budur, cənub hissəyə baxır. Geniş heyvanı var. Əziz izləcilər, mənzilin kvadratı 131 kvadrat sahəsi var. Qanuni 3 otaqdır. Mənzilin sənədi çıxarış kupçadır. Qaz, su, işıq təminatı daimidir. 24 saatlıq mühafizə sistemi mövcuddur. Həyəti, yeraltı parkinqi, birbaşa lift o, lift qaraja düşür, yəni qarajdan birbaşa mənzilə qalxma mümkündür ipotekası da steklənin aşağısında mənzilə ipoteka sala bilərlər, yəni sənəd çıxarışdır. videomuzu bəyənə, kanalımıza abunə olaq, kanalımıza abunə olaq ki, yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olaq. videomuzu izlədiyiniz üçün təşəkkürlər. Mənzilin qiyməti aşağıda şərh bölməsində qeyd olunacaq. Həmçinin əlaqə nömrəsi, buyurub zəng qurup maraqlana bilərsiniz. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşənədək.